Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Bugün Docs Telegramın özünün şəxsi yaratdığı tokenimizin claim aşamasındayıq. Claim günlərindəyik. Hal-hazırda gördüyünüz kimi aşağıda token claim hit, yəni tokeni çəkmək, bakiyemizə yükləmək, hesabımıza yükləmək üçün olan şeyləri göstərir ki, bunlar nə etmək lazımdır. Əlbəttə ki, Docs Community-yə üzv olmaq lazımdır. İlk öncə də bunu edirsiniz. Dostlar, Docs Community-də hər şeyi bizə açıq-aydın deyilir. Yəni, lazım olduqda ən tez birinci community-də paylaşılır və sonra proqramda düzəldilir. Sonra Docs'un x.com-unda hesabımız kilitləndi. Tamam. Onu sonra göstərərik. Daha doğrusu özünüz bilirsiniz uşaqlar. docs.x.com-da təsdiqləyirsiniz, takib edirsiniz və burada hal-hazırda Tonkeeper var. Yəni o məcbur deyil, bunların heç biri məcbur deyil. Amma ki, yəni istəsəz, yəni bunlar Dogecoin Tonkeeper-ilə müqavilə bağlayır, əməkdaş müqaviləsi və ona görə Tonkeeper-i yükləməyiniz də ola bilsin. Yəni belə bir reklam kimi deyim də sizin üçün ki, Tonkeeper-i yükləməyiniz üçün bir reklam kimi qoyulub bura ki, yəni bilməyən insanlar yükləyir Tonkeeper-i. Məsələn, ilk başda mən də elə bildim ki, mənim də belə idi. Hal-hazırda görürsünüz, üstünə basanda açılırdı. Mən bura dünən daxil olanda açılmırdı. Mən fikirləşdim ki, bəlkə də Tonkeeper-im yoxdur, ona görə açılmır. Sonra Tonkeeper-i yüklədim, gördüm ki, yox, yenə açılmadı. Sonra Docs Community-də öyrəndim ki, məcbur deyil, sadəcə müqavilə bağlayıblar deyə reklam kimi Tonkeeper-i burada göstərir ki, yəni Tonkeeper-i yüklə və növbəti olan Toncoin for gas. Yəni hal-hazırda gördüyünüz kimi yazıb ki, now technical problem transfer. Hal-hazırda deyir ki, texniki problem var KX-də. Buradan görürsünüz 1.130.000 insan oldu. Əslində buradan Toncoin almağınızı məsləhət görür. Düzdür, mən yenə almağını aldım, amma məncə o da bir boş bir şeydir ki, Toncoin olmayan və Telegram yıldızları olan, Telegram ulduzları olan şəxslərə Toncoin-i asanlıqla almağın yolu kimi bir şeydir ki, mən burada 888 ulduz verib bir Toncoin aldım. Hardasa 888 ulduz almaq üçün də hardasa sizə deyim ki, 1.8-2 tona yaxın da pul xərclədim. Yəni bilmədiyim üçün, yəni daha doğrusu mən orada olan şeylərin bəlkə də istəniləcək deyə məcbur eləmək kimi məcbur elədim ki, ən azından yəni sonra claim aşamasında kaş-tokumuza çəkmək üçün bizə çətinlik yaratmasın. Onu da eləyəndən sonra yenə bir şey olmadı. Yəni onların heç birinə daxil olmaq olmadı. Hal-hazırda gördüyünüz kimi basanda açılır, amma daxil olmaq yox idi. 888 ulduz almaq üçün hardasa 2 tona yaxın pul xərclədim, 1 tonumu qaytardı. Yəni necə 888 ulduzu verib axı 1 ton aldığım üçün 1 ton kaş-tokuma yeri gəldi. Bu da belə dostlar. İndi hal-hazırda yenə yoxdur claim düyməsi ki, claim edək və bu claim düyməsi belə bir şeydir ki, Telegram kaş-tokumuza OX borsasına bir dəqiqə səbirli olun, buralarda bir yerdə görmüşdüm. Üzr istəyirəm dostlar. Keçdik buluma deyəsən. Səbirli olun. Bir saniyə, üzrlü sayın. Burada hal-hazırda gördüyünüz kimi OX borsası, Bybit borsası və Wallet, yəni Telegramın özü. 3 dənə hal-hazırda KYC deyirlər ki, baxın yazıb ki, KYC complete, yəni bu kaş-toklarınızı qeydiyyatdan keçəndən sonra şəxsiyyət təsdiqlənməsi etməlisiniz ki, ən azından KYC təsdiqlənməsi olsun ki, Dogecoinlərinizi çəkə biləsiniz. Bugünlük bu qədər dostlar.
kanalımıza abunə olmağı, videonun altına komment yazmağı zəhmət olmasa unutmayın. Ən əsası abunə olun, like edin ki, siz like etdikcə, abunə olduqca mən də həvəslənirəm, daha çox məlumat vermək istəyirəm. Təşəkkürlər, minnətdaram. Növbəti videolarımızda görüşərik.